Nəyə, nəyə şüşüb? Mənə lazımdı bu. Mən də bu dəqiqə şaxtarda xizəysəm, sürüşüb istirahət edirdim. Məhkəmə. Nəsa? Boşandım, üzey subayam mən. Sən də boşandın əbici. Ayılman. Nə? O svarka parasından. Nəysə də, nəysə, nəysə. Ay, nə nəysə, ay, ay. Nədir o? Heç kişi sənə ucuysan. Ayqılı. Kişi kim hərəkət edir? Ayqılı, ağlama la. Sənə qız qəhətdi. Bir dənə yaxşı qız tapıb evləndirəcəksən. Narahat olma. Ay, yaxşı variantı mən deyə bilərəm. Qılman. Bax, mənim yaşadığım binada yataq otağımla üzbəüz bir dənə qızın yataq otağı var. Buyur. Qız gözümün qabağında böyüyüb. Sağ məsləhətli qızdır, dəqiq deyirəm sənə. Al onu. Gözümün qabağında olacaqsınız. Qoymaram davadalaş olsun. Başaşırın. Aşaqaşıya qurban olum. O qız nə bürcüdür? Qarpız bürcü. Nə dəxli var nə bürcüdür? Eşizlər. Yox, eşizlərlə mən yola getmirəm. Aşaqaşlarım ehbara eşizləri. Hə, maqlaqas görmür. Elə sən arvadın familiyasına keçəndə elə mən bildim ki, sən kişi deyilsən. Sən mədə görün, bu arvadın familiyasından çıxdın yoxsa yox? Mən indi bir dəqiqə Məmmədovayam, düzdür? Elə eləsin alaq ki, bir dəqiqə Məmmədov olsun ki, elə bir problem olmasın da sənə dəyək get, sən də diyan və nə axtaracaq bunu? Bu kişdir, dəlidir, nədən? Ayıbdır, qılman, ayıbdır. Bir dəqiqə, bir dəqiqə, şələk, bir dəqiqə, bir dəqiqə. Sərdən ağzına gələr danışsın. Mən böyük kimi məsləhət vermək istəyirəm, qulaq asın mənə. Nə deyirəm onu eləyin, mən bilirəm də bu şeyləri bilirəm. Bax indi hamı gözün yumur, hamı. Hala göz baxdır. Yumur, yumur. Heç kim baxmasın, gözü yum, əli səkəş var. İndi təkcə mafiyalar gözünü açsın. Hala gitsən sən! Biz də hayda, bu da hayda. Dedim bunu götürməyin də sənə mafiyanı da, sənin nirni jitelini də, sənin komisarını da tüpürüm hamısını. Git elim olur. Bir dənə mənə bağlı. Şəmi, bəli ki, deyirəm bunu. O ərəb zəngi var, nazilə. Ərəb zəngi nazilə? Ona işlə baxır. Üzəri qoşaq da, əri, ayqılı. Bir dənə ərəb zəngi var, nazilə. Hə, Şəmi tanıydı onu. Çox yaxşı qızdır. Anada hər bir iş bazarır da. Nə bilim, ala vertolyot sürür, paraşütdən düşür, şüşənin üstündə gəzir, nəmi ipin üstündə oyan, buyan, ala pullara gedir, ilanman rəqs. Gəl, gəl, ilan, çox xoş deyirəm, ilanlar rəqs. Yox, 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 aksakal, bu dəqiqə mənim ilan boğan vaxtım deyir, mənə lazım deyir ilan, ilan. Yox, sən varsan qırıq. Qılman, nədir o? Ərəb zəngin ağzı, ərəb. Qılman, nədir o? Sənə mən bir böyük kimi bu dəqiqə məsləhət verəcəm. Otur, fikirləş. Bəli, buyur Şəmməlim. Bir dənə tanış bir xanım var, zənənxeylağıdır. Bəli. Düzdür, biraz idmanla məşğuldur, amma buna baxmayaraq, yəni xanım da xanımlığını qoruyub saxlayır. Bəli. İki dəfə Avropa çempionu olub, boks üzrəm. Buyur. Üç dəfə dünya çempionu olub. Buyur. Bir dəfə də, vobşim, çempion olmaq istəyib, indi qismat olmuyor. Bəli. Atası da qəşən sambalı bir işlə işləyir. Buyur, hə, gəl, bu xoşuma gəldi. Atası nə işləyir? Atası bu dəqiqə at nallayır. At nallayır? Hə. Yox, Şəmməlim, içim eləyər, mənə də nallayar. Ya, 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 ya. Xəbərim var mənim. Eşkisə, qulaq as. Siz ağzınıza gələr danışsınız, qoy aqsaqqal söz desin. Qılma, gedirik məndən, mən hamısını əll eləyəcəm. Gedirik elçiliyə. Yaxşı, düz qabaqma. Salamatını o dedi. Mən bilirəm, mənə düz qabaqma. Yox, mən, qoy. Ay, yaxşı. Düz qabaqma.